Salam, xəbərlərlə tanış olun. Cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimi 83 dəfə pozulub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Britaniyada qəzaya uğramış nəhəng maşın daşıyan gəmi barədə yeni detallar ortaya çıxıb. 51 min tonluq Hoyga Sakanın sahibləri gəminin batmaması üçün onu bilərəkdən saya çıxardıqlarını bildirib. Singapur qeydiyyatı olan və göyərtəsində 1400 avtomobil daşınan gəmi Southampton limanına çıxdıqdan sonra White adası yaxınlığında saya oturub. İnsidentdən dərhal sonra 24 nəfərlik ekipaj üzvlərini xilas etmə əməliyyatına başlanılıb. Onların hər biri sahil mühafizə xidmətinin helikopteri və xilas edici gəmilərlə sahilə çıxarılıb. Hazırda Hoyga Saka gəmisi dayaz sularda 52 dərəcə maili şəkildə durub. Gəminin yedəyə alınıb limana daşınmasının bir neçə gün və ya həftə çəkəcəyi istisna edilmir. Amerika Birləşmiş Ştatlarında polislər New York şəhər merinə qarşı yenidən hörmətsizlik edib. Ölkənin müxtəlif bölgələrindən olan federal və ştat rəsmiləri, hüquq mühafizə orqanları əməkdaşları yerli polis idarəsinin bu yaxınlarda qətlə yetirilmiş ikinci polis zabitinin dəfn mərasimində iştirak edib. Vəzifə başında olarkən öldürülmüş zabiti son mənzilə yola salmaq üçün dəfn mərasiminə gələnlər arasında New York meri Bill de Blasio, Federal Təhqiqatlar Bürosunun direktoru James Comey və ABŞ Konqresinin üzvləri də yer alıb. Dəfn mərasiminə qatılmış yüzlərlə polis başsağlığı nitqi ilə çıxış edən New York meri Bill de Blasio'ya arxalarını çevirib. Dünən torbağa tapşırılan əslən Çinli polis və onun həmkarı ölkədə irqçiliklə bağlı gərginlik fonunda dekabrın 20-sində qəzəbli qaradərili silahlı tərəfindən qətlə yetirilib. Əlverişli hava şəraiti Kanadanın Quebec əyalətində 135 mindən çox təsərrüfatı elektrik enerjisiz qoyub. Müxtəlif əyalətlərdə leysan yağışları, daşqınlar, saatda 120 kilometrə qədər güclü, qar və gecə 30 dərəcəyə qədər ekstremal şaxtalar gözlənilir. Meteorologları 48 dərəcəyə qədər soyuqların düşməsi və 15-30 santimetrə qədər bərk qarın yağması barədə xəbərdarlıq ediblər. Ümumilikdə xəbərdarlıq Kanadanın Şahzadə Eduard adasından başqa bütün əyalətlərinə aiddir. Hava haqqında məlumatla davam edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gündüz 9-11 dərəcə isti olacaq.